Salam hörmətli izləyicilər, xoş gördük sizləri Kənd Heyvanları kanalında. Əziz izləyicilər, bugün istərdim sizə dağ və aran heyvanları haqqında danışmaq. Yəni hansının əti daha yumşaq olur, daha dadlı olur və alanda hansı heyvan almaq lazımdır. Deməli, əziz izləyicilər, videomuza keçməmişdən öncə əgər kanalımıza abunə deyilsinizsə, abunə olun və baxdığınız videolara artıq dərəcədə xahiş edərdim ki, like qoyun. Çünki baxırsınız çoxunuz, ancaq like qoymusunuz. Vallah, məndən həm Quşlar TV-də, həm burada belə həvəsdən düşürəm, çox video çəkmirəm, elə bir dənə, iki dənə eləyirəm, deyirəm kifayətdir. Ona görə biraz həvəsləndirin, çünki baxıram ki, elə bir boş-boş danışanlara vallahi elə baxsız, like qoysuz, amma bu qədər əziyyət çəkirəm dağ yerində, kət yerində, gözəl çəklişdə, gözəl məlumatlar, ancaq like qoymusuz. Artıq təzədə xahiş edərdim ki, like qoyun. Belə, indi keçən əziz dilədirlər mövzumuza. Deməli, əziz dilədirlər, aran heyvanları ilə, ondan sonra da heyvanlarının fərqi nədədir və hansının əti daha yaxşı olur. Mən məsləhət görərdim, düzdür indi, bəzi dağ adamları bu sözümlə razılaşmayacaqdır. Ancaq mən məsləhət görərdim ki, aran yerlərinin heyvanını almaq daha da yaxşıdır. Nəyə görə? Çünki aran heyvanları düz yerdə olurlar, yəni düz yerdə də otlayırlar, eləyirlər. Bunların əti, belə deyərdim, həm yumuşaq olur, həm də dadlı olur. Ancaq bu dağ yerinin heyvanları bir az ətləri düzdür, onlar da təbii ki, ot olur hər yerdə, dağda aralından da çox ot var. Ancaq dağ yerində olan heyvanlar, yəni fərqi yoxdur, maldır, qaradır, qoyundur, quzudur, keçidir, bu dağlara çıxırlar. Və hər dağlara çıxdıqca bunların elə bil ki, necə ki insan idman eləyir, əzələ yığır, bunların da canı bərkir, yəni əzələ yığırlar, dağı çıxır, düşdükcə. Və onda uşu bunların, belə deyərdim əzizləcə, əti bərkir. Ona görə də siz alıb o ətləri yiyəndə, düzdür onun tamı ola bilər yaxşı olsun, amma bir az pişirmək zat gec olur, hətta əti belə yiyəndə, çiğniyəndə görürsünüz ki, bərkdir. Ona görə, yəni bax, bu nədən irəli gəlir? Bu, onların dağa çıxmağından ağır heyvandır. Dağa çıxdıqca da əzələ yığır, bu onun ətini bərkidir. Ancaq aran yerlərində belə şeylər yoxdur, yəni düz yerdə otlayırlar, hecarda çıxmırlar deyə, yəni ətləri yumuşaq olur. Ona görə fərq bax bundadır. Dağ heyvanının əti əzələri olur, yəni bərk olur, pişirəndə zatda ancaq aran yerinin heyvanının əti yumuşaq olur. Mən o məsləhət görərdim ki, aran yerinin heyvanlarını alın. Düzdür, indi bir çox bu dağ adamlarının bu xoşuna gəlməyəcəkdir. Ancaq bu həqiqətdir də, yəni ki, dağ heyvanlarının əti əzələ olur, bərk olur, ancaq aran yerininki yumuşaq olur. Bax, belə əzizləyəcə, bugün də istədim bir balaca bu haqda danışan məlumat verəm. Hər kəsə təşəkkürlər, kanalımıza abunə olun və videolarımıza da artıq dərəcədə xahiş edərdim ki, like qoyun. Sağ olun əzizləyicilər, salamat qalın.